Salam hörmətli izləyicilər. Sizə Xırdalanda 3 nömrəli məktəbə, Bakı-Sumqayıt yoluna yaxın ərazidə 12 mərtəbəli yaşayışlı binanın 5-ci mərtəbəsində 3 otağa düzəlmə mənzil təqdimatına gəlmişik. Təqdimatımız qonaq otağından başladıq. Mənzilimiz gözəl, səliqəli bir mənzildir. Mənzildə yaşayış az olub. Bu qonaq otağıdır. Bu mənzilin giriş qapısıdır. Girişdən belə girən kimi mətbəx burada yığılıb. Genişdir. Koridor hissədə yığılıb geniş bir koridoru var. Burada mənzilin böyük yataq otağıdır. Yataq otağından balkona çıxış var. Kombi burada quraşdırılıb. Bu da Bakı-Sumqayıt magistral yol. Burada mənzilin ikinci bir yataq otağı. Sanitar qovşaqlar ayrı-ayrıdır. Mənzilin sanitar qovşağı. Burada da yerləşir mənzilin hamam otağı. Hörmətli izləyicilər, mənzilimiz Xırdalanda 3 nömrəli məktəbə, Bakı-Sumqayıt magistral yola yaxın bir ərazidə yerləşir. 12 mərtəbəli yaşayışlı binanın 5-ci mərtəbəsində yerləşir mənzilimiz. Sahəsi 99 kvadrat, qiymət 117 min manat təyin olunub. Sənəd müqavilədir. Kim inşallah alacaqsa, şirkət daxili müqavilə addan ada keçiriləcək. Kimin də belə gözəl mənzilləri varsa, satışına köməklik göstərə bilərik. Diqqətinizə görə çox sağ olun.